Ukrayna silahlı qüvvələri Kiyevin qərbində yerləşən Makarov yaşayış məntəqəsini işğalçı Rusiya qoşunlarından tamamilə azad edib. Bu barədə Ukrayna kütləvi informasiya vasitələri təhlükəli bölgələrdə idarə etmə riskləri üzrə ixtisaslaşmış Lebek International LTD Consulting şirkətinin analitiki və rəhbəri Michael Horovitz-də istinadən xəbər verir. Onun sözlərinə görə Ukraynalı hərbiçilər Makarovda Ukraynanın böyük bir bayrağını asıblar.